Laçmaz rayonunun deputatı Eldəniz Səlimovun polisi döyməyə barədə məlumat yayılıb. Axıraz xəbər verir ki, Laçmaz sakinləri hadisənin dünən Nabranda baş verdiyini bildiriblər. Sakinlər qeyd edib ki, deputat sərxoş olub və istirahət mərkəzlərinin birində rayonun qeydiyyat şöbəsinin polis əməkdaşı Mirzəyev Zaur Cavanşıroğluna hücum çəkib ona xəsarət yetirib. Hazırda polis işə çıxmır. Qeyd edilib ki, deputatın ailə üzvləri polisin evinə gediblər. Ondan məsələni böyütməməyi xahiş edirlər. Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev isə saytımıza açıqlamasında Eldəniz Səlimovun polis əməkdaşını döyməsi ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə heç bir məlumatın daxil olmadığını bildirib.